Salam dəyərli izləyicilər, ev şəraitində dadlı, ləzzətli, xırçılıqlı suxarik hazırlamaq istəyirsinizsə, bu video sizlər üçün. Deməli, suxarik hazırlayıram. Bir list hazırladığım üçün, yəni eyni həmin qabda hazırlayıram, yəni ona görə qab biraz laş görünə bilər və deməli, çörəkləri doğramışam. Ev çörəklə də etmək olar, adətən alınma çörəkdə, yəni mağaza çörəklə daha yumşaq, daha dadlı olur. Amma ev çörəklə də olar. Deməli, bir dolu xörək qaşığı, tamat pastası. Və 3 dolu xörək qaşığı duru yağ. Yəni 2-3 adət. Duz. Yenə zövqə görə, yəni duzlu başlarsa dolu edir. İstiyot. Sarı köç. Ədviyyatlar zövqə görədir. İstədiyiniz ədviyyatı istifadə edə bilərsiniz. Bu arada səsim batıb, biraz naxoşam, üzr istəyirəm. Zövqə görə ədviyyatlar istifadə etdiyirlər. Burada əvvəl etdiyim suxariklər də artıq bitib. Bir qarışdırırıq yaxşıca. Əl ilə qarışdıranda daha yaxşı olur. İndi mən videoya çəkdiyimə görə qaşıqla qarışdırıram. Bəli, artıq qarışdırdım. Yəni, yetəri gələr. Dediyim kimi, əllə daha yaxşı olur. Çünki əllə bütün ədviyyatı, tomatı hamısının bərabər eyli hamısına yaymaq olur. Yəni, əvvəl istifadə etdiyim, dediyim kimi, biraz bundan öncə bir list etmişdim və qərara gəldim ki, çəkim. Ona görə, yəni, bu yağlı kağız əvvəl etdiyimdə gəlir. Başqa bir yağlı kağız istifadə etmirəm, belə bunu edəcəm. Şəkildə düzürəm və çalışın ki, yəni hamısı üst-üstə yığmayın, yəni bir list edib, necə deyərlər, tez edəsiniz deyə bir list etməyin də, yəni məsələn, nə qədər miqdar hazırlasaz bu şəkildə bir list tutacaq qədər hamısını səliqəli yığın, düzün ki, hamısı bərabər saydı, yəni yaxşı qızasın. Bu şəkildə və qoyuram sobaya, nəzarətlə bişirin. Yəni, yandıra bilərsə, çox tez yanır, tamatlı və ədviyyatlı olduğu üçün. Ona görə, yəni, az xodda pişir, yəni, çox yandırmaq olmaz. Bəli, nə qədər desəm də çox tez yanır, özüm buna riayət etmədim. Çünki başım qarışdı uşaqların dərslərinə və biraz ötdü, yəni çox az, amma yenə də dadlı idi, ləzzətli idi. Sizlərə də məsləhət görürəm, amma bişirərkən mütləq ya sobanın dərəcəsini az qoyun, ya da yanında gözləyin. Bugünkü videom bu qədər, bugünkü reseptim bu qədər. Ümid edirəm ki, sizlər üçün yararlı bir video oldu. Bilənlər xatırlamış oldu, bilməyənlər öyrənmiş oldu. Yeni videolarla görüşənə qədər Allah'a əmanət olun.